Salam əleyküm, ay cəmaat, azərbaycanlılar, ləzgilər. Şorsuda olan, qıraqda olan tapotu yoxdur. Bu şorsuda tezə direktor gəlibdir bizim başına it oynaçı. Keçən ildə də gətirib qurt deyirlərmi, brama deyirlərmi, gətirib uşaqların məktəbə. Orada baxıblar, iyilənib, o yerləri, xəstəlik, uşaqlar. Hamısı indi xəstədir, evdə yatırlar. Yox, bu məktəb o. Qurt üçün, brama üçün tikibdir mi, nə də uşaq üçün tikiblər mi? Ay, hava həkimi elə şey yox idi. Bunlar alıblar oradan ağac, indi dövlət də verir də, deyib, brama bax. Hələsi 200 dənə ağaca qol çəkibdir, 250 dənə ağaca. Nə bilim, hala aparıb tullayıblar. Apar, evdə sən qurt veribdir, evdə bax da. Ay, sən qol çəkmirsən ora. Almışam, deyib, bax, dövlət haqlıdır da, sənə onu istifadə eləməlisən. Almayanı məcbur eləmir ki, mən bankda pul almayayım, görə bana deyirmi ki, gəl faizi ödə, pulu ver. Ay, bunlar alıbdır ki, verir də dövlət, dürək, şeydir o. Bunu həll eləmək lazım. O ağac gətirib tufağır fuğra kəndçiyə müəllimə yox, məktəbə olan şey deyil bu ağac. Bu kəndə gətiribdir ki, fuğır fuğra ver ki, sabah qurt alıb dolansın, bir çörək pulu çıxsın. Bunlar özlərin əlindən qırağa bıraxmır. Direktorun uşağı yox məktəbdə. Kənd səbətin uşağı yox, bələdiyyənin uşağı yox. Onun nə vecinədir? Yox, keçən ildə bax orada saxlatdı. Dərman vurdu mu ora? Hansı doktor gəlib yoxlatdı oranı? Kim təmizlətdi? Ay, bu gözü görə-görə bu xəstəlikdir də. Yox, bu cəmaat nə qədər avam yerinə salırlar, yox. Ay, yox, iki dənə vəzifədə özlərin uşaqları yox. İndi bir dənə nazirin, bir dənə reisin uşağı oldu, orada olardı. Bax görək, onları nə divan tuturdu. Onları qamiyana aparıb bir 5 sutka, 10 sutka yatırasan ora. Sonra görək bir də məktəbdə elə iş görərlərmi bunlar? Yox, prezident deyibdir mi ki, aparın qurdu, nə də saxlayın, məktəbdə uşaq olan yerdə. Ay, elə qanun varsa televizorda düşün də prezident. Düşün ki, bax, ay cəmaat, bax, məktəbdə olmalıdır ha. Orada pensionatda boş evlər var. Gedin orada saxlayın da. Ay, şorsun böyründə 2 dənə yataq var, boş damlar var. Apar orada saxla bax. Yox, o məktəb uşaqdan ütər tikibdir, kəndə tikibdir, cəmaata. Sağa çörək ütər yox. Keçən ildə 10 min manat pul almışsan. Yox, hansı uşaqa sən bir küt ayaqqab vermişsən. Nə də bir dənə iynə müftə vurmuşsan, ay. Bəsə uşaqlar fağır puğru incidib. Deyir, yolla gələndə bir ayaqqab giyin, məktəbə girəndə bir. Sən o bir paltarla uşağı məktəbə buraxmırsan axı içəri.